hoş gelmişsiniz, sefa getirmişsiniz. İdmançısınız siz. Burada var. Verirken ver. Gelmeyiniz böyle biraz verin. Mikrofon zahmet olmasa verin. Siz ağırlık kaldıran değilsiniz. Bəs belə geniş tərzinizdən belə təsirat bağışlayır. İdmanla məşğul olmuşsunuz? Yaxın tutun mikrofon. Anadan gəlmə beləsiniz? Can gülənə xoşmuram aşkım. Ya elə bir tavır yaradırsınız, ya təsirat yaradırsınız. Siz ətrafdan özündən razı adam kimi təsir bağışlayır insana. Bir dənə getsən mənimcə, bir də gəl, baxın görün düz deyirəm yoxsa. Oradan bir dənə də gəl, gəlsən studiyaya. Əllərə bax, əllərə. Tamam, gəl, tamam. Gəl. Buyurun. Gəl buraya gəl. Hoş gəlmişsiniz. Ha, bunun yerişi budur. Ha, bunun yerişi budur. Bu, yəni, əslində özündən razı insan. Bəzi insanlar bilirsiniz də, məsəl üçün, görürsünüz ki, obraz yaradır. Böyle, məsəl üçün, yəni, kimi məclisə gəldi, bax. Elə bildin mi? Bu da bunlardandır. Yox, bu onlardan deyil. Pullu olanlar elə yer. Pullu olanlar istəyirlər ki, ona hörmət eləsin. Onlar hörmət eləsin. Elə cibində sıçanlar oynayıb, özünü elə təqdim edənlər çoxdur. Mən ancaq pullu olanlar elə yer. Başa düşdüm, bu sizin... Anladım. Yəni, bu Nailə xanım da bir rəy verər, ondan sonra hər şey yaxşı olar. Buyurun. Orada yox. Buyurun, buyurun. Sağ olun.